Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində modern üslubda inşa edilmiş 3 mərtəbəli, 4 otaq, plus mansardlı gözəl ev təklifimiz var. Buyurub tanış olaq evimizlə. Evimiz Masazır qəsəbəsində yerləşir. Qeyd etdiyim kimi tam yaşayışlı ərazidə, küçəsi enlidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır. Evimizin fundamenti beton karkas, hər bir mərtəbənin ara kəsməsi monolit beton cütdaşla inşa edilib, yerdən hündür kürsülüdür. Evin arxa hissəsindən də zirzəmisinə keçidi mümkündür. Qaz, su, işıq da ki daimidir. Çox gözəl bir ərazidə yerləşir. Evimizlə ətraflı tanış olaq. Burada yerləşir girişdə belə bir geniş qonaq otağı, divarın digər tərəfində TV stent quraşdırılacaq. Burada yerləşir geniş mətbəxi. Mətbəxdən arxa həyətə keçidi var. Arxa həyətdən isə zirzəmiyə enmək mümkündür. Və birinci mərtəbədə yerləşən sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və sanitar qovşağı. Ətraflı tanış olaq. Kombi xətləri çəkilib, hazırdır. Yataq otağının biri ilə tanış olduq. İkinci yataq otağı. Və sonuncu, üçüncü yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı. Üçüncü mərtəbəsi isə mansarddan ibarətdir. Bir daha qeyd edirəm, Masazır qəsəbəsində yerləşir, 3 mərtəbəlidir, 4 otaqlı plus mansarddan ibarətdir. Qaz, su, işıq daimi, sənədi kupçadır. Evin ümumi sahəsi 220 kvadrat metrdir. 140 min manata təklif olunur.